Birinci o trendi çıxaranın yəsinə baxaq. Baxaq görüm həqiqətənmi? Nə oxuyub? Bu necə oxuyub, yəni trendə düşüb. Özü yazıb ki, xala axtarıram. Hardasız xalalar, səs edin. Axtarıram. Neredəsiz ay xalalar, xala axtarıram, mən xala axtarıram. Sevgi başı bırakmışam, xala axtarıram, mən xala axtarıram. Nə bilim. Trendi necə düşür axı? Yəni ağzına nə gəldi oxuyur, yəni belə trend olmur axı. Belə mahnı olmur. Buna mahnı demirlər. Bilirsiniz ki, bir ara xala axtarıram adlı bir trend mahnı çıxarmışdılar. Belə videolar necə trend olur? Həqiqətən mənə maraqlı gəldi. O qədər əziyyət çəkən var, heç onların videolarına 2 milyona yaxın baxış gəlmir. O səslə video çəkənlərə baxacağıq. Sevgi başı bırakmışam, xala axtarıram, mən xala axtarıram. Neredəsiz ay xalalar, xala axtarıram, mən xala axtarıram. Bu trendlə, yəni video çəkməyin nə mənası var? Mənə bir dənə o çatmır. Yəqin ki, gülmək məqsədi ilə çəkirlər, amma ki, heç gülməli deyil də, yəni. Sevgi başı bırakmışam, xala axtarıram, mən xala axtarıram. Neredəsiz ay xalalar, xala axtarıram, mən xala axtarıram. Sevgi başı bırakmışam, Bilmirəm heç vallah nə deyim. Dağlarda gəzən oğlan xala axtarıram trendinə qoşulub. Sevgi başı bırakmışam, xala axtarıram, mən xala axtarıram. Neredəsiz ay xalalar, xala Mahnıdan xəbəri yoxdur. axtarıram. Sevgi başı bırakmışam, Restoranda xala axtarır. mən xala axtarıram. Neredəsiz ay xalalar, xala axtarıram, mən xala axtarıram. Sevgi başı bırakmışam, xala axtarıram, mən xala axtarıram. Yenə bir nəfəri çirkiblər, qoşublar trendə. Burnu girdi telefona. Sevgi başı bırakmışam, Buna qarın dolu. axtarıram, mən xala axtarıram. Neredəsiz ay xalalar, Mədə bağırsağı düşəcək yerə. sevgi Nə yazıb? Xala da yoxdur, yoxa nəhlət. Vadimdir yazmayın. Vadimdir nədir? Adi hərbiçidir. Neredəsiz ay xalalar, xala axtarıram, mən xala axtarıram. Ayda hərbiçidən gözləməzdim. Məhəmməd Dənizin xalaları. Şey bırakmışam, xala axtarıram, mən xala axtarıram. Neredəsiz ay xalalar, xala axtarıram, mən xala axtarıram. Məhəmməd Dənizi də qoşdular trendə. Sevgi başı bırakmışam, xala axtarıram, mən xala axtarıram. Ayda şəpitlər getdi biri o iza, biri bu iza. Xala Qaqaşın vecinə də deyil heç. Sevgi başı bırakmışam, xala axtarıram, mən xala Yazıblar, xala sənin kimi baba axtarır, ölürəm, yoxam. Qaqaş özündən utanır deyəsən, telefona baxmır heç. axtarıram, mən Sevgi başı bırakmışam, xala Yazıb, indi xala axtarır, bunu oxuyanın nə deyim mən, girdi ömrümüzə. Yazanda düz yazmırlar heç. Baxaq görüm mətbəxdə xala axtarır. axtarıram, mən xala axtarıram. Bir dənə yer qalıb soyuducunun içi. Oranı da axtarsın, bəlkə ordadır. Sevgi başı bırakmışam, xala axtarıram, mən xala axtarıram. Bütün günü TikTokda sən nə axtarsan sən? Xala. TikTokda da xala axtarırlar. Sevgi başı Ay Allah, bu nədir? xala axtarıram, mən xala axtarıram. Pol yəni adamı qoruyar da yağışdan da, gündən də. Dimdiyi bu boyda deyə şapkanı. Mən Yəni çətirə ehtiyac yoxdur yağış yağanda. Şapka bəsdir. Ayda qoca dayı da qoşdular trendə. Bu nə deyir? Bir dənə uşaqlar qalmayıb, indi onlar da qoşulacaq trendə. Mən xala axtarıram. Haradasız ay xalalar, xala axtarıram. Mən xala Bir dənə yıxılacaq yeri indi. Sevgi başı bura. Parkda niyə heç kim yoxdur? Xala axtarırlar. Mən xala axtarıram. Haradasız ay xalalar, xala Yalan deyir axı, adam var idi orada gördüm. Bu hansı maşının sqorusudur? axtarmışam, xala axtarıram. Mən xala axtarıram. Haradasız ay xalalar, Sizcə hansı maşının skorusudur? Rəylərdə yazın. Xala axtarır bu. Sevgi başı bırakmışam, xala axtarıram, mən xala axtarıram. Haradasız ay xalalar, xala axtarıram. Mahnını eşidən kimi dayı qaçdı. Sevgi başı bırakmışam, xala axtarıram, mən xala axtarıram. Ay qaqa, suyun içində xala axtarır la. Selin içində xala axtarır. Haradasız ay xalalar, xala axtarıram, mən xala axtarıram. Qaqaş sığıb e. 30 yaşından sonra oğlanların qoyduğu status. Bırakmışam, Yəni bu yazı çox mənasızdır da, yəni. xala axtarıram. Şükür Allaha videomuz bitdi. Nəysə dostlar, videomuz bu qədər. Əgər video xoşunuza gəldisə like atın. Bilirəm video xoşunuza gəlməyib. Əsas da ki o trend. İnşallah tez bir zamanda 2000 abunəçiyə çatarıq. 2000 abunəçidə bomba bir dənə video gələcək. O da ki 2000 abunəçidə. Yəni indiki hədəfim 2000 abunəçidir. Sağ olun.